Salam, hər vaxtınız xeyirli olsun, dəyərli kanal izləyicilərimiz. Masazırda sizə yeni bir ev çəkib təqdim edəcəm, 3 otaqlı. Evimiz, qeyd edim ki, paket kupçadır. Tam yaşayış olan bir ərazidə yerləşir. Marşrut yoluna da yaxın olan bir məsafədir. Həyətinə avtomobil, bir avtomobil daxil ola bilir. Zirzəmisi var belə bir 4 daşda, 5 daşda. Bura evimizin dəhliz hissəsidir. Dəhlizimizin solunda mətbəximiz yerləşir. Dəhlizimizlə üzbəüz hamam otağımızdır. Dəhlizimizin sağ tərəfində yataq otağımız yerləşir. Qeyd edim ki, pəncərələr hamısı öz həyətinə baxır. İkisi yola baxır, ikisi öz həyətinə baxır. Bir yataq otağımız dəhlizimizlə üzbəüz yerləşir. Otaqlar normaldır, elə də sıx deyil. Burada qonaq otağı nəzərdə tutulub. Dəyərli izləyicilər, evimizin qiyməti 65 min manatla müştərilərimizə təklif olunur. Endirim də olacaq. Əlavə sualınız olarsa, videomuzun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.